Salam müəllimlər, hər vaxtınız xeyir olsun, xoş gördük. MİQ mərhələsinə hazırlaşan müəllimlər üçün texnologiyadan 100 ballıq sınaq keçirmişdim və bu günlər sizinlə 20 sualı təqdim edəcəm və bir yerdə işləyəcəyim. Düzdür, texnologiya ixtisasına uyğun olsa belə, rahatçılıqla müəyyən qədər işləyə biləcək digər ixtisas müəllimləri və tam formada izahlarını verəcəm. Diqqətiniz təbii ki, suallarda olsun, sualları dayandıra bilərsiniz və mən izah etdikcə sualları cavablandırıb, ondan sonra izahlarımı dinləyə bilərsiniz. Zəhmət olmasa videonu bir dənə bəyənək, paylaşaq və digər yoldaşlarımıza yönləndirməyi, kanala abunə olmağı unutmayaq və bugündən sonra isə artıq 24-cü sertifikasiya müəllimlərdə gedəndən sonra sırf MİQ-çilərə dəstək məqsədi ilə canlılarımız, dəstək məqsədi ilə sınaqlarımız və izahlarımız olacaq. Odur ki, kanala abunə olun ki, hamısından xəbərdar olasınız. Və yerdə qalan 40 ixtisası inşallah ki, yaxın zamanda izahını paylaşıb və YouTube kanalımıza yerləşdirəcəm digər müəllimlərə dəstək üçün. Başlamaq istəyirəm, deyir ki, müəllim şagirdlərə muncuq hörmə dərsini keçir və burada muncuq hörmə texnikasını şagirdlərə izah edir. Onlara izah etdikdən sonra necə həyata keçirmək lazım olduğunu göstərir. Bu halda müəllim hansı varianta riayət edib? Gəlin baxaq. Müəllim burada şagirdin konseptual biliyini inkişaf elətdiribdir. Konseptual biliklik bir şey yoxdur, çünki necə sualı var və proses var burada. Ona görə bir gedəcək. Müəllim daha çox o pedagoji tələbin dəstəkləyici mühitini inkişaf etdirəcək. Xeyr, pedagoji prosesin tamlığı, çünki öyrədir, inkişaf elətdirir şagirdi. Sonra şagirdin nitq bacarıqlarını inkişaf etdirəcək. Burada nitqlik heç bir şey yoxdur. Ona görə 3 də olmayacaq. Şagirdlərdə prosedural biliyi daha çox inkişaf edəcək, bəli, çünki proses gedir. Müəllim burada şagirdlərdə ardıcıl düşünməni inkişaf elətdirəcək, bəli, çünki birinci öyrəndi, sonra onun texnikasını izah edəndən sonra yerinə yetirdi, yəni ardıcıl formada həyata keçirəcək. Ona görə də cavabımız olacaq 4 və 5. Yəni, gəlin baxaq görə hansı variant olacaq? Əlbəttə ki, D variantı. Sonra 42-ci sual, diqqətli oluruq müəllimlər. Lehinləmə dərsində Zeynəb müəllimə şagirdlərə lehinləmə ilə bağlı vacib məqamları və təhlükəsiz qaydalarını şagirdlərə öyrədir. Sonra isə metallar üzərində lehinləmə bacarığını şagirdlərə göstərir. Şagirdlər izlədikdən sonra həmin prosesi yerinə yetirir. Müəllim burada hansı variantı şərait yaradır? Demək, lehinləmə dərsini öyrədir, vacib məqamları deyir və şagirdə onu öyrətdikdən sonra şagirdlərə neyinir yerinə yetirir. Gəlin baxaq. Deyir ki, müəllim burada şagirdin daha çox konseptual biliyini inkişaf etdirməsini həyata keçirir. Xeyr, konseptual biliklik heç bir şey yoxdur, çünki uşaq burada proses aparıbdır. Müəllim burada Qaniyenin nəzəriyyəsinə görə düzgün əks əlaqə qurubdur. Xeyr, əks əlaqəlik də bir şey yoxdur. Belə bir dərs şagirdlərdə pedagoji tələbin tamlığını qoruyub saxlayır. Bayaq dediyimiz kimi doğrudur, yuxarıdakı sual kimidir. Burada müəllim şagirdlərə idraki sahənin tətbiq mərhələsini inkişaf elətdirəcək. Aha, bəli, doğrudur, öyrədəcək və şagird sonra isə sərbəst şəkildə bunu yerinə yetirəcək tətbiq mərhələsidir. Burada müəllim Qaniyenin bilik və bacarığının tətbiqini təmin edəcək, bəli, doğrudur. Çünki öyrəndiyini, belə deyək də, praktik olaraq yerinə yetirmək nə idi? Əlbəttə ki, Qaniyenin, demək, bilik və bacarıq tətbiqini təmin etməsi idi. Demək, cavab olacaq belə. 3-4-5. 3-4-5 hardadır? Əlbəttə ki, D variantında. Sonra 43-cü sualımız diqqətli oluruq. Oduncağın emal texnologiyasını keçərkən müəllim şagirdlərə maraqlı bir video rolik göstərir. Burada oduncağın alınması, onun hazırlanması hər biri izah edilir. Sonra isə müəllim şagirdlərə həmin oduncaq materialların eskizini çəkməyi tapşırır. Bu zaman müəllim hansı inteqrasiya növündən istifadə edir? Baxın. Oduncağın emal texnologiyasını keçəndə müəllim şagirdlərə onun video rolikini izlədir. Aha, burada oduncağın alınması və onun hazırlanmasının hər biri izah edilir. Sonra isə onu oduncağın eskizinin çəkilməsi deyirsə, ümumiyyətlə eskizin çəkilməsi texnologiyada, belə deyək də, texniki elementlərdə var. Bəli, bir də oduncağın emal texnologiyası var. Emal texnologiyasından həm də texniki elementlər, yəni belə deyək, təsvirin çəkilməsi, məzmunu əlaqələndirdiyinə görə fən daxili, üfiqi olacaq və eskizi çəkmək üçün onun nə bacarıq olmalıdır? Təsviri incəsənət, yəni təsviri incəsənət fənnindən əlaqələndirmiş olacaq. Cavab olacaq fən daxili və fənlər arası, fən daxili üfiqi və fənlər arası inteqrasiya olacaq. Təbii ki, ixtisasınızla bağlı veriləcək sizə. Sonra 44-cü sual, müəllim bu günləri 9-cu sinif şagirdlərə,
Suni oduncaq materiallarını keçərkən şagirdlərə bundan öncəki keçdiyi dərsləri əlaqələndirib suallar verir. Şagirdlər isə 5-ci sinif keçdiyi suni oduncaq material haqqında izahlar verirsə, bu zaman müəllim hansı idraki sahə və inteqrasiya növündən istifadə edəcək? Baxın, 9-cu sinifdən 5-ci sinif nədir? Şaqul idi. Ona görə şaqulləri saxlayacaq, bunları atacaq. Burada tətbiq etmək yoxsa anlamaq? Əlbəttə ki, anlamaq. Çünki şagird 5-ci sinifdəkini anlayıb ki, yadında saxlayıb və bu günləri onun izahını verir. Ona görə də cavabımız olacaq nə? D variantı. Diqqətdə oluruq müəllimlər, cavab olacaq D variantı. Yəni burada sualları tam dəqiq fikirləşib yaza bilərsiniz. Videonu saxlayın və o şəkildə sualları fikirləşib və ondan sonra cavablandırın. Nə oldu cavab? Anlamaq və tətbiq etmə mərhələsi. Sonra digər sualımız nə oldu bizim? 45-ci sual. 45-ci sual deyir ki, müəllim şagirdlərə qida məhsullarının hazırlama texnologiyasından yarpaq dolmasının hazırlama dərsini keçərkən yarpaq dolmasının hazırlama ardıcılığını şagirdlərə öyrədir. Şagirdlər bilir ki, yarpaq dolmasını hazırlamaq üçün öncəliklə yarpaqları suda 5-7 dəqiqə saxlamaq lazımdır və ondan sonra isə prosesi davam etdirmək lazımdır. Şagird bunun bilməsi hansı bir yaya aiddir? Dolmanın hazırlama yolunu bilir. Dolmanın hazırlama yolu, məsələnin həll etmə yolu nə ilə olacaqdı? Prosedural bilir. Çünki proses gedir. Ona görə də cavabımız nə olacaq? B variantı. Texnologiya müəllimlərin çox belə deyək də, işinə yaraya biləcək bir sınaqdır və digər müəllimlərin də mütləq şəkildə buna baxın. Sonra 46. Müəllim daha çox şagirdləri inkişaf elətdirmək üçün onları keçirilən festival aparır. Festivalda hər ölkənin müxtəlif insanları olur. Sinif şagirdləri öz zəngin mətbəximizin və milli yeməklərimiz haqqında gələn qonaqlara məlumat verir. Digər ölkənin vətəndaşlarına öz adət-ənələrimiz, geyimlərimiz mükəmməl şəkildə çatdırılır. Baxın, geyimlərimiz, adət-ənələrimiz, diqqətli olun. Burada şagirdə hansı səriştə və hansı kompetensiya var? Baxın, ümumiyyətlə bizim sərişlərdə fəal vətəndaşlıq və milli kimliyin dərki var. Fəal vətəndaş dövlətin marağından bağlı, maraq, dövlətin yaşadığı yer haqqında məlumat olması və s. Amma milli kimlilikdə belə bir şey var ki, geyimlərimiz, abidələrimiz, adət və ənələrimiz var. Ona görə də cavab olacaq milli kimliyin dərki, iftixar hissi. Bir də mədəni məlumatlıq və özünü ifadə etmə kompetensiyası. Niyə? Adət ənənələr bizim və başqa ölkənin, bizim əgər kimsə gəlir bizim ölkənin adət ənənəsini öyrənirsə, demək mədəni məlumatlıq və özünü ifadə etmə. Biz özümüzü, öz ölkəmizi ifadə etməyə bacarırıq. Ona görə də burada cavab nə olacaq? Milli kimliyin dərki və mədəni məlumatlıq və özünü ifadə etməyə kompetensiyası. Yəni D variantı. Sonra 47-ci sual. Müəllim texnologiya dərsində şagirdlərə məişət mədəniyyəsinin bölməsində avtobus və dayanacaqda davranış qaydalarını öyrədərkən sinif yoldaşlarından biri olan Zaur biz onsuz da bunu bilirik deyir və dinləmək istəmir. Bu halda onun fikri dərsdən yayınır və o başqa işlə məşğul olur. Müəllim isə dərsini keçir və sonra onunla söhbət edəcəyini fikirləşir. Situasiyayla bağlı verilmiş hansı variant demək, bu vəziyyətə ziddir. Yəni, bu mənfidirsə, variantda plus axtarmalıyıq. Yəni, onun əksinəsi olmalıydı. Gəlin, baxaq. Müəllim burada, demək, şagirdlərdə sosial emosional bacarıqları formalaşdırırsa, daha gözəl sinifin idarə edilməsi bacarar. Şagirdlərdə ünsiyyət qurarkən bu aradan qalxa bilər. Ünsiyyətlə bağlı heç bir problem yoxdur. Sadəcə dərsə qulaq asmadı. Açıq düşüncə tərzinin formalaşdırılması nəticəsində sinifin idarə edilməsi düzgün olar. Çünki şagird burada daha çox qapalı düşüncədədir və onun üçün hər şey çətindir. Çətinliklə bağlı heç bir şey yox idi, yanlışdır. Sonra C bəndi. Müəllim dərsi şagirdlərə cəlb etsə, onlar üçün maraqlı qursa, hər şagird üçün dərsi maraqlı olar. Şagirdlər üçün burada mövzunu daha biraz fərqli formada keçərək, daha dərin məlumatlar göndərərək maraq yarada bilərik. Bəli, doğrudur. Burada ziddir. Maraq yaratmayıb. Şagirdin marağını nəzərə almadan rahata qaçdı. Amma burada maraq yaratdı. Ona görə də cavab C bəndi olacaq. Sonra, şagirdlər üçün dəstəkləyici mühit qurmusaq, öyrənmə prosesi düzgün şəkildə və gözəl keçəcək. Çünki şagirdlər daha sakit bir mühit istəyirlər və onu təşkil etmək lazımdır. Burada nə olacaq? Dəstəkləyici mühit heç bir şey yoxdur, ona görə yanlışdır. Şagirdlər etdikləri səhvləri düzgün şəkildə qarşılasaq, onlar səhv etmədən qorxmaz. Şagirdlərin səhv etməsində normal bir hal olduğunu və belə öyrəndiklərini qəbul edə bilərik, bildirə bilərik. Ümumiyyətlə, səhvlə bağlı yuxarıda bir məqam gördünüzmü, müəllimlər? Yoxdur. Yəni, götürə bilmərik. Əslində, Y variantı belə ümumiyyən doğrudur, amma
situasiyaya uyğun deyil. Ona görə də C bəndi olacaq. Sonra müəllimlər 48-ci sual asinxron dərslərdə spesifik olan məqamlara aid deyil. Gəlin baxaq. Deyir ki, burada asinxron nə idi? Mən öz başına kimi yadımızda saxlamışdım. Müdavimlərimə belə demişəm. Yəni, istədiyi vaxt edir, istədiyi vaxt etmir və s. Amma sinxron isə daima dəqiq bir vaxt olur. Burada şagirdlər özlərinə uyğun vaxt, özlərinə uyğun şəkildə materialları hissə-hissə oxuyurlar. Bəli, doğrudur. Bu hissəsi doğrudur. Burada daha həmən dəqiqə cavab vermə məcburiyyətində olmuruq. Çünki elektron vasitəsilə keçirilir, olur, bəli, doğrudur. Əgər lazım olsa, ənənəvi formada sinif otaqlarında keçirilir, aha, bəli, doğrudur. Sonra deyir ki, burada şagirdlərin müzakirəsi üçün online formaları, yəni online formaları yaradılıb və onlar üçün heç bir məhdudiyyət qoymadan orada işlədilib, bəli, doğrudur. Burada daha çox webinar və seminar keçiririk ki, öyrənmə baş versin. Webinar və seminar aiddir sinxrona. Ona görə bu cavab doğru deyil. Yeni kitabda bu var. Yəni ona görə də Y variantını demək götürəcəyin. Sonra 49-cu sual. Parçadan kostyum düzəltməli olan dərzi müştərinin ölçülərini götürərək onun istədiyi formada ona don hazırlamağa başladı. Əvvəlcə xanımın ölçülərini müəyyənləşdirib, artıq buraxaraq parçadan gözəl formada müştərinin istəyinə uyğun don biçdi. Çoxu fikirləşir ki, yaratmaqdır burada. Baxın, idraki sayını tapmaq lazımdır. Dərzi müştərinin ölçülərini özü götürür. Ola bilər model verilib ona. Burada heç nə yaratmır, yaradıcı bir şey eləmir. Sadəcə ölçüləri ölçür, ölçüləri əsasən tətbiq edir, həyata keçirir, yerinə yetirir. Ona görə də cavabımız olacaq tətbiq etmə mərhələsi. Bir dəqiqə üzr istəyirəm. Hə, tətbiq etmə mərhələsi. Əgər bizə hazır ölçülər verilsəydi, hazır məlumat verilsəydi, nəsə verilsəydi, o zaman olardı nə anlamaq mərhələsi. Və diqqətli olun suallarda. Bu məqam çox müəllimləri çaşdırır. Bu günlərdə sertifikasiya mərhələsində də bəzi müəllimlər anlamaqla tətbiq etməni qarışdırıblar. Düzdür. Belə deyək də, uca artıq əvvəl tətbiq öyrənilib deyənə beyin yorulur. Beyin ala bilmir. Amma əgər sizə köməkçi vasitə verilibsə, bu olacaq nə? Anlamaq. Əgər sizə köməkçi vasitə verilməyibsə, sadəcə özünüz sərbəst formada ölçürsünüz, biçirsinizsə, bu olacaq nə? Tətbiq mərhələsi. Sonra müəllimlər, gəldik sizinlə 50-ci suala, diqqətli oluruq. 50-ci sual nədir? Deyir ki, müəllim şagirdlərə naxış basma üsullarını keçir və onları öyrədir. Aha. Sonra deyir, şagirdlər naxış basmanın nədən ibarət olduğunu və necə həyata keçirmək olduğunu tam ətraflı formada öyrənirlər. Sonra isə naxış basma üzrə bildiklərini ümumiləşdirib izah verirlər. Bu deyir 5Y modelinin hansına aiddir? Baxın, izah etmə var idi, maraq oyatma var idi, qiymətləndirmə var idi və s. Burada izah edəcək. Çünki orada ümumiləşdirib fikirlərini izah edirsə, cavab olacaq izah etmə. Çünki həyata keçirdi, izah etdi, başa saldı. Ona görə də bildiklərini, öyrəndiklərini ümumiləşdirib izah etmə aiddir. 5Y-nin izah etmə modelinə aid olacaq. Sonra 51-ci sual diqqətli oluruq. Müəllim texnologiya dərsində şagirdlərə metallar mövzusunu daha yaxşı dərindən öyrənmələri üçün diskussiyalar təşkil edir. Burada şagirdlərin mövzunu nə qədər dərin öyrənməsi yoxlanılır. Müəllim bu şəkildə dərsə təşkil edərsə, hansı intellekt növü şagirdlər üçün daha maraqlı olar? Baxın, görürsünüz, diskussiya deyir. Diskussiya nədir? Danışma. Yəni, verbal likviniz. Danışacaq, ətraflı şəkildə məlumat verəcək şagirdlərə və neynəyəcək burada? Danışıqdan, söz bazasından istifadə edəcək. Bəli, ona görə də cavabımız nə olacaq? Cavabımız olacaq verbal likviniz. Bəli, verbal likviniz. Cavab B variantı olacaq. Sonra gəldik sizinlə 52-ci suala. Diqqətli oluruq müəllimlər. 52-ci sualımız nədir? Parça mövzusunu keçən müəllim şagirdlərə keçilənin nə dərəcədə yaxşı öyrənməsini yoxlanması üçün şagirdlərə qeyd götürmək, köhnə bilik və təcrübələ yeni biliklər arasında əlaqə yaratma bacarığını inkişaf elətdirir. Məqsədi şagirdlərin keçdikləri nə dərəcədə öyrəndiyini yoxlamaq istəyir. Bu zaman müəllim hansı iş üsulundan istifadə edəcək? Baxın, diqqətli olursunuz müəllimlər. Burada müəllim şagirdlərdə ilkin biliyi, mövcud biliyi istəmir. Yaxşı öyrənməsini yoxlamaq istədiyi üçün dərsin sonunda şagirdlərə nə edir? Refleks sözü keçirir. Burada bir bödü, yəni şagirdin qeyd götürməsi yoxdur. Şagird bilirəm, istəyirəm, bilib öyrəndim. Yəni burada qeyd götürmə olduğuna görə bibə götürə bilməzsiniz. Köhnə bilik və təcrübə biliklər arasında əlaqə var, bəli. Amma nə dərəcədə öyrəndiyini yoxlamaq və qeyd götürmək 3-2-1-dədir. Yəni siz burada bir dəqiqə mənim.
Siz burada, yəni 3-2-1 götürəcəksiniz. 3-2-1 ona görə qeyd götürmək və köhnə biliklərinə təcrübələri, yeni biliklər əlaqələndirmək və nə dərəcədə öyrəndiklərini yoxlamaq 3-2-1-i götürəcəksiniz. Sonra 53-cü sual. 53-cü sual uzun sualla diqqətli olursunuz. Metalların bəzədilməsinə keçən müəllim şagirdlərə maraqlı bir dərs qurur. Bu dərs daha çox kinestetik dərs olaraq şagirdlərin hərəkətli olmasına şərait yaradır. Müəllim şagirdləri qruplara bölür və onlara praktik işlər verir. Bu zaman Aytən sinif yoldaşlarınla işləmək istəmədiyini və bunu tək şəkildə etmək istədiyini müəllimə bildirir. Müəllim isə şagirdlərin istəyini nəzərə alaraq ona fərdi iş verir. Müəllim deyir, burada nəyə səhv yolu veribdir? Ümumiyyətlə, müəllim birbaşa olaraq fərdi iş götür işlə olmamalıdır belə. Gəlin baxaq. Demək, burada söhbət nədən gedir? Şagird qrupla işləmədə fərdi istədi və müəllim şagirdə fərdi verdi. Müəllim burada şagirdin istəyini nəzərə almalı, amma çalışıb ona fərdi iş verdiyi üçün daha çox praktik iş verməlidir. Xeyr, belə çıxır ki, şagirdi cəzalandırdı. Xeyr, yanlışdır. Burada müəllim şagirdin intellektinin dəyişən olduğunu qəbul etmədən şagirdə bir iş formasını formalaşdırmalı üstün tutub. Bəli, şagird yenə də sabahlarda qrup işlə işləmək istəməyəcək. Çünki onun intellektinin dəyişən olduğunu və dəyişəcəyini götürmür müəllim. Yəni, qəbul etmir. Ona görə də şagird artıq qrupla işləməyəcək. İstədiyi olduğuna görə fərdidə də qalacaq. Müəllim burada dərs prosesində fərdi və qrupla işin fərqini şagirdə izah edərək maraq yaratmalı idi. Dərs prosesində maraq yaratsa, şagirdin həm vaxtı gedəcək şagirdlərin, həm də orada digər şagirdlər də seçim istəyəcəklər. Ona görə də olmaz. Şagirdləri cəzalandıraraq onun etmədiyi üçün əlavə tapşırıqlar verilməlidir. Xeyr, yanlışdır. Müəllim digər şagirdləri onun nümunə çəkərək onda həvəs yaratmalıdır. Xeyr, bu da onda qıcıq yarada bilər. Cavab olacaq B variantı. 54. Səmərəli öyrənmə mühitinə aid deyil. Əgər şagirdlər müəllimin verdiyi sualları cavabını bilmirsə, bu halda onları həvəsdən salmamaq üçün sualı digər şagirdlərə yönləndirə bilərik. Bu halda şagird həm öyrənəcək, həm də özünü pis hiss etməyəcək. Aha, sual işarəsi niyə? Çünki şagird sualı bilmirsə, onda hər dəfə biz başqasına versə, şagirdi necə istiqamətləndirə bilərik? Şagirdə necə, belə deyək də, ipuclar verərək onu yönləndirə bilərik? Bu, yanlışdır. Şagirdlərə sual verərkən gözləmə vaxtları riayət etməyimiz onlara dərsə cəlb olunmasına səbəb ola bilər. Bəli, doğrudur. Şagirdlərin dedikləri fikirləri diqqətlə dinləməliyik ki, onlar üçün maraqlı olan nədir, biz onları bilək. Bəli, doğrudur. Şagirdlərə elə bir dəstəkləyici mühit göstərməliyik, dəstək göstərməliyik ki, onlar üçün tam faydalı olsun. Bəli, doğrudur. Təzə kitabda, təzə mövzuda var. Şagirdlərin etdiyi səhvlərə düzgün münasibət göstərməliyik ki, bunu öyrənmək kimi qəbul edə bilərik. Bəli, səhvlərə düzgün münasibət göstərməliyik, doğrudur. Cavab olacaq A bəndi, çünki A bəndində deyir ki, özünü pis hiss etməsin deyə sualları cavablandıra bilərik. Bu da yanlış bir fikirdir. Sonra 55-ci sual. Samir müəllim texnologiya dərsində şagirdlərə tapşırıqlar verir və Ceyhun verilmiş tapşırığı 10 dəqiqə ərzində yazır. Yazdıqdan sonra müəllim mən bitirdim, başlayaq deyir. Müəllim gözləməli olduğu halda, dediyi halda səbirsizlik edib, yox, elə indi yoxlayaq deyir. Müəllim burada nəyə səhv yolu veribdir? Əlbəttə ki, müəllim şagirdə gözləmə prosedurunu öyrətməyibdir. Çünki niyə? Sən əgər bitirmisənsə, digər şagirdlərə də hörmətlə yanaşmalısan və onları gözləməlisən. Müəllim şagirdlərə asan tapşırıq verib ki, şagirdlər bunu tez yerinə yetirirdi. Ona görə də çalışıb çətin tapşırıq verməlidir. Xeyr, asanlıqla bağlı deyil. Şagird sadəcə yerinə yetirə bilibdir. Sonra, müəllim şagirdin intellektini nəzərə almadığı üçün şagird bu şəkildə idi. Xeyr, intellektlik bir şey görürsünüzmü? Xeyr, fərziyyə çıxarda bilmərik özümüzdən. Sonra deyir ki, müəllim deyir, burada ayrı seçkilik edərək daha artıq vaxt verdiyi üçün şagird öz narazılığını bildirir. Xeyr, hamıya eyni vaxtı veribdir, yanlışdır. Müəllim burada şagirdə deyir, tapşırığı bitirəndə gözlə proseduru möhkəmləndirməyib. Bəli, cavab elə deyəndə olacaq. Çünki gözlə proseduru olmayıbdır. Şagirdə əməkdaşlığı bacarığı inkişaf etmədiyi üçün digər uşaqları gözləmir, şagirdləri gözləmir. Xeyr, əməkdaşlığın heç bir əlaqəsi yoxdur. Sadəcə səbirsizlik eləyir. Deyir ki, məlumə bitirək, mən cavablandırasınız, məni cavablandırasınız. Var belə müəllimlər, çox səbirsizdirlər. Cavab olacaq nə? D variantı. 56-cı sualımız. Oyunlaşdırma və oyun əsaslı öyrənmədə deyir ki, öyrənməyə aid olmayanı seçin. Gəlin baxaq müəllimlər, aid olmayanı istəyir bizdən, diqqətli olmalıyıq ki, aid olmayanı tapaq. Deməkdir ki, burada oyun elementləri vasitəsilə deyir ki, vasitəsilə tapşırıqlar inteqrasiya edilir və
verilən cavabların uyğun xal toplama səviyyəsi keçməklə nişanlar əldə etmək mümkündür. Bəli, bu oyunlaşdırmaya aid də doğrudur. Təkcə tapşırıqlar da deyil, öyrənmə prosesində özünü bütövlükdə oyun əsaslı qurmaq nəzərdə tutulur. Bəli, oyun əsaslı. Burada şagirdlər oyun əsaslı olduğuna görə dərsləri evdə edirlər və tapşırıqlar isə sinifdə. Bu tərs sinifə aiddir, ona görə də yanlış elə budur. Bu formada qurulan dərslər şagird üçün daha cəlb edici, maraqlı olur. Bəli, doğrudur. İnteraktiv dərs keçmək üçün ən gözəl mesajlardan biri məhz bu öyrənmək üsuludur. Bəli, doğrudur, doğrudur. Ona görə də cavab olacaq C bəndi. Sonra 57-ci sual, diqqətli oluruq müəllimlər, tam diqqətli. Əgər videonu bəyənməmisinizsə, zəhmət olmasa bir dənə videonu bəyənək və digər yoldaşlarınıza göndərməyi unutmayın və ən əsası isə təbii ki, rəy bölməsində fikirlərinizi yazmağınızı gözləyirəm. Şagirdlər ən geniş yayılmış mətbəx avadanlıqla araşdırma edir və sonra həmin araşdırmaya əsasən fikirlərini əsaslandırır. Baxın, araşdırmaya əsasən faktlar əsasında apardığı üçün, məsəl üçün 6-cı sinifdə yazılıb ki, mətbəx kombaynidir, blenderdir, ondan sonra qəhvə üyüləndir və s. Bunlar nədir? Ət çəkən maşındır. Bunlar nədir? Bizim ən geniş yayılmış mətbəx avadanlığımızdır. Buna əsasən fikrini əsaslandırırsa, demək təhlil etmək. Çünki fakt əsasında olacaq. Sonra 58, texnologiya dərsində müəllim şagirdlərə metallarla bağlı öyrəndiyi praktiki bacarığı şagirdlər sonradan özləri yerinə yetirir. Bunu ən çox hansı intellektə malik şagird yerinə yetirəcək? Müəllim şagirdə metallarla bağlı öyrətdiyi praktiki işi əlbəttə ki, kinestetik şagirdlər, hərəkəti sevən şagirdlər yerinə yetirəcək. Ona görə də cavab olacaq B variantı. Sonra müəllim verdiyi nümunələrin içərisində qara və əlvan metalları şagirdləri qruplaşdırır. Şagirdlər idraki sahənin hansı mərhələsinə aiddir? Baxın, müəllim verdiyi demək, nümunələr içərisində qara və əlvan metalları qruplaşdırırsa şagird, artıq onu başa düşməlidir. Qara metal hansıdır, əlvan metal hansıdır, dərinliyinə başa düşməlidir. Ona görə də cavab anlamaq mərhələsidir. Ümumiyyətlə qruplaşdırmaq anlamaq mərhələsidir. Anlamaq mərhələsinə aid olduğuna görə cavab olacaq anlamaq mərhələsi. Sonra inklüziv təhsilə aid olmayanı seçin. İnklüziv təhsilə aid olmayan nədir? Öncədən hazırlanmış plan vasitəsilə şagirdin davranışının düzgün şəkildə idarə olunması, bəli ki, şagirdin davranışının idarə olunmasına bağlı var. Şagird öyrənmə prosesinin cəlb edilməsi və emosional affektiv sahə ilə əlaqə qurmaq, bəli, var, emosional affektiv də var. Bəzi şagirdlər müəyyən tapşırıqlar növlərinə görə çətinlik çəkə bilər və belə halda fənnin məzmunu xüsusiyyətinə asılı olaraq onun fərqli aspektlərə görə şagirdi dəyərləndirmək lazımdır. Bəli, hər şagirdə fərdi yanaşmaq lazımdır. İnklüziv təhsil daha çox şagirdin fərqli xüsusiyyətləri olduğunu və götürüm qabiliyyətindən fərqli olduğunu bildirir. Bununla yanaşı ən çox öyrənici xüsusiyyət daşıyır və ünsiyyət bacarığı inkişaf etdirir. Bura qədər doğrudur, amma ünsiyyət bacarığı inkişaf elətdirmir, yanlışdır. Ona görə də D variantı olacaq. Əlavə təlim resursları inklüziv təhsildə öyrənmədə çətinlik çəkən şagirdlər üçün çox faydalı olur və dəstəkləyici bir vasitədir. Bəli, doğrudur. Həqiqətən də şagirdlər üçün dəstəkləyici bir vasitədir və şagirdlər üçün əlavə resurslardan götürüm qabiliyyətinə görə istifadə etmək olar. Bu da 20 sual müəllimlər. 20 sualı izah elədim ətraflı formada, geniş formada və qeyd etmək istəyirəm ki, inşallah ki, iyulun əvvəlindən artıq imtahanlar başlayacaq və biz inşallah ki, sizlər üçün mütləq şəkildə paylaşımlar edəcəyin və müsahibə mərhələsi üçün dərslərimizə də başlamışıq. Kimlər əgər müsahibə mərhələsindən keçibsə, xeyirli uğurlu olsun. Müsahibə dərsləri üçün 050-566-0061 nömrəsinə əlaqə saxlaya bilərsiniz mütləq şəkildə. Qruplarımızdan qeydiyyatdan keçə bilərsiniz. Və kimin də bazası varsa, son ərəfədə güclü formada təkrar etmək istəyirsə, mükəmməl şəkildə imtihana getmək istəyirsə, canlı dərslər istəyirsə, kurikulumdan bu nömrənə əlaqə saxlayaraq hər gün olan dərslərimizə qoşula bilərsiniz. Uğurlar arzulayıram. İnşallah növbəti izahlarda görüşənədək.